Qavril Romanoviç Державин. Allah, sən ey sonsuz fəzalarda varlıqları xəlq edib hərəkət verən Allah. Əlindədir əbədiyyət axarı, üç şəxsdə var olan vahid səcdəgah. Hər yerdə var olan yeganə ruhdur, məkanı bilinməz, mənası çoxdur. Hər şeyə can verən tək varlıq odur. Kimsə dərk eləməz mövcudluğunu. Dərk edən, yaradan, hifz edən odur. Allah deyib çağırırıq biz onu. Fövqündə aləmlər zərrədən kiçik, sanki damla düşür dənizə tək-tək. Nə olsun ki görünür dünya gözümə, mən nəyəm qarşında, sordum özümə. Sən öz mərhəmətin, əzəmətinlə varlığını varlığıma vermisən. Günəşdən nurlanan su damlasıyla ruhuma, canıma şəfəqçilərsən. Heç nə olmasam belə həyatı anlayıram. İştahıma yox deyib əsla tox dolanmıram. Könlüm sənə can atır, səmalara qalxıram. Dərk edir, fikirləşir, düşüncəyə dalıram. Mən varam, əlbəttə sən varsan Allah. Sən varsan, dünyanın düzümü deyir. Bunu ürəyim də mənə söyləyir. Sən varsan, mən isə heç nəyəm. Əqlimlə, qəlbimlə bu fikirdəyəm. Bütün kainatın bir zərrəsiyəm. Təbiətdə yerim mühüm, möhtərəm. Küllü məxluqatı yaratdın burada. Mələklər gətirdin dünyaya sonda. Bir zəncirlə bağlanmışıq qoynunda. Bütün aləmləri qavuşduran mən. Maddənin sonuncu dərəcəsi mən. Bütün məxluqların mərkəzində mən. İlahi varlığın mənşəyi də mən. Bədənim atəşdə yanıb kül olur. Ağlımsa göylərə hökmran olur. Mən çaram, köləyəm, qurdam, Allaham. Nə qədər ecazkar doğulsam da mən, hardan yaranmışam bilinməz tamam. Amma öz-özümə yaranmadım mən. Xaliqsən, ucasan, yaradan sənsən. Böyük hikmətinlə doğulmuşam mən. Həyat mənbəysən, neymət yetirən, canımın canısan, padişahımsan. Sənin varlığını, həqiqətini, əbədi ruh kimi dərk etmək üçün ölüm uçurumun adlamalıydım. Gedərək yenidən qavuşmaq üçün. Sənin varlığına qatılmalıydım. Ölməzlik qazanıb ucalmalıydım. Ey gözə görünməz, ey dərk edilməz. Hətta kölgəni də xəyal etməyə acizdir ürəyim, düşüncəm yetməz. Həqiqət budur ki, düzün deməyə aciz məxluqların qüvvəsi çatmaz. Səni anlamağın başqa yolu yox, sənin dərgahına gəlməkdən özgə. Saysız təfavütdə itib batmalı, minnətdar göz yaşın hey axıtmalı.